Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. Bugün Azerbaycan'ın devlet ve ictimai xadimi, siyasetçi ve publisist, Azerbaycan Xalq Cumhuriyeti'nin banilerinden ve Azerbaycan siyasi mühacirətinin liderlerinden olmuş Məhəmməd Əmin Rəsulzadənin doğum günüdür. Məhəmməd Əmin Rəsulzadənin anadan olmasından 137 il ötür. Məhəmməd Əmin Rəsulzadə 1884-cü il yanvarın 31-də Bakının Novxanı kəndində anadan olmuşdur. Atası oğlunu məşhur pedagog Sultan Məcid Qənizadənin müdürü olduğu 2-ci Rus Müsəlman Məktəbinə qoyub. Buranı bitirdikdən sonra Rəsulzadə öz təhsilini Bakı Texniki Məktəbində Rus dilində davam etdirir. Milli İstiqlal Hərəkatımızın və təkcə Türkiyələrində deyil, bütün Şərq, İslam aləmində ilk Respublika Üsul İdarəsi olan Azərbaycan Demokratik Respublikasının təməl daşını qoyan Məhəmməd Əmin Rəsulzadənin inqilab fəaliyyətinin ilk illəri də məhz bu dövrə təsadüf edilir. 1902-ci ildə 17 yaşında olan Məhəmməd Əmin Rəsulzadə Müsəlman Gənclik Təşkilatını yaradır. Bu 20-ci əsrdə Azərbaycanda Rus Müstəmləkə Üsul İdarəsinə qarşı gizli mübarizə aparan ilk siyasi təşkilat idi. 1917-ci ilin payızında Rəsulzadə Rusiya parlamentinə Azərbaycan və Türküstandan millət vəkili seçilib. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyəti elan edilir. Rəsulzadə və Şura üzvləri İstiqlal bəyannaməsini ayaq üstə dinləyir. Bütün ölkələrin radiostansiya və qazetləri Azərbaycanın müstəqilliyi xəbərini dünyaya yayır. 1920-ci il aprelin 28-də isə Rusiyanın Azərbaycana hücumundan sonra Rəsulzadə Lahıçda həbs olunur. Bundan xəbər tutan Stalin özü şəxsən həbsxanaya gedib Rəsulzadəni azad etdirir. Bununla Stalin 1905-ci ildə onu ölümdən qurtaran keçmiş inqilabçı dostu Rəsulzadə qarşısında öz vicdan borcunu yerinə yetirir. Stalin Rəsulzadəni Moskovaya aparıb Millətlər Komissarlığında yüksək vəzifəyə təyin edir. Ancaq 1922-ci ildə Rəsulzadə Elmi Tədqiqat adı ilə Peterburqa, oradan isə dostlarının yardımı ilə Finlandiyaya gedir. Beləliklə Rəsulzadənin mühacirət dövrü başlayır. 1947-ci ildə Rəsulzadə Türkiyəyə köçür və ömrünün sonuna qədər orada yaşayır. Rəsulzadənin xalqımızın tarixi ilə bağlı əsərləri və məqalələri müxtəlif dillərdə çap olunur. Ankara Universitetinin Tibb Fakültəsi klinikasında şəkər xəstəliyindən müalicə olunan Məhəmməd Əmin Rəsulzadə 1955-ci il martın 6-sında saat 23:10 radələrində 3 dəfə Azərbaycan, Azərbaycan, Azərbaycan deyərək əbədiyyata qovuşur. İstiqlal qurbanlarının əziz ruhları hüzurunda hürmətlə əgilir və hər iki tərəfi birləşdirən milli böyük həssəsi şairin beytiyle dile getiririm. Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan.